Salam hörmətli AX qrupun dəyərli izləyiciləri. Bugün sizlərə yeni bir tikili evimizi təqdim edəcək. Qeyd edim ki, evimizin ümumi sahəsi 100 kvadrat metrdir. Həyat yanı sahəsi isə 8 sotdur. İndi sizlərə hər bir tərəfini təqdim edəcəm. Onu da nəzərinizə çatdırın ki, dostlar, evimiz çox möhkəm bir şəkildə tikilmişdir. Yəni 8 il qabağa fövqəladə hallar tərəfindən tikintisi aparılmış, möhkəm bir şəkildə tikilmiş gözəl bir evdir. Deməli, pilləkəndən qalxırıq, böyük bir eyvanı vardır. Tam evimizin qarşı tərəfində belə bir eyvan yerləşdirilmişdir. Eyvandan da keçid alırıq. Deməli, gördüyünüz kimi qapıları hər biri ayrı-ayrılıqda yerləşdirilmişdir. Otaqdan, deməli, koridora keçirik eyvandan. Koridordan da bütün otaqlara girişi vardır, dostlar. Qapıları avro qapılardır, pəncərələri avro qapılar, pəncərələrdən istifadə olunmuşdur. İşığı çəkilmişdir, qaz çəkilmişdir. Yəni, hər biri çəkilib, ayrı-ayrılıqda sarğacları quraşdırılmışdır. Bu otaq, dostlar, qonaq otağı kimi istifadə edə bilərsiniz. Geniş, böyükdür, işıqlıdır, qeyd etdiyim kimi. Hər bir tərəfində də pəncərələr yerləşdirilmişdir. Gördüyünüz kimi, döşəməsi gözəl, sərgəli şəkildə taxtadan istifadə olunaraq döşənmişdir. Deməli, qapıları sizlərə təqdim etdim. Qapıları avro qapılardır, gördüyünüz kimi. Bu otağı da dostlar, yəni mətbəx kimi istifadə edə bilərsiniz. Öz seçiminizə uyğun, sərgəli bir şəkildə təmir olunmuşdur. Qiymət 29 min manata təklif olunur. Balakən rayonunun Bedağar kəndində tam asfalt yolun, belə deyim, tras yolun tam kənarında yerləşən bir evdir. Qiymət də 29 min manata təklif olunur. Deməli, gördüyünüz otaq da dostlar, yataq otağı kimi istifadə edə bilərsiniz. Qeyd edim ki, iki otaq, mətbəx və əlavə olaraq sanuzel ayaq yolu yerləşdirilməsi üçün bir balaca bir yeri də vardı. İndi sizlərə həmən yeri təqdim edəcəm dostlar. Döşəməsi taxtadan döşənmişdir. Tavanı isə alçıbandan vurulmuşdur. Həyətində əlavə olaraq ayaq yolusu da vardır. Qeyd etdiyim kimi ümumi sahəsi 8 sotdan ibarətdir. Gözəl bir yerdə ev axtarırsınızsa, tam yolun kənarında cəmi, yəni çox sərfəli bir qiymətə cəmi 29 min manata təklif olunur. Bu da qeyd etdiyim kimi sanuzeli ayaq yolunun yerləşdirilməsi üçün gözəl bir yerdir. Zəng vura bilərsiniz bizimlə əlaqə saxlamaq üçün. Ekranda gördüyünüz nömrələrlə əlaqə saxlayın. Ekrandakı nömrələr AX qrup şirkətin nömrələridir. Birbaşa ekrandakı nömrələri yığaraq həm evə baxa bilərsiniz, həm də evi almaq istəsəz alışını həyata keçirə bilərsiniz. Girəcəkdə olan qapısı da, yəni dəyərli bir qapıdan istifadə olunaraq yerləşdirilmişdir. Gördüyünüz kimi, tam Balakən rayonunda, Bedağar kəndində, qeyd etdiyim kimi, asfalt yolun kənarında yerləşir. Kanalımıza abunə olun. Əgər sizdə də əmlakın satışında hər hansı bir çətinlik yaranıbsa, AX qrup şirkətinə müraciət edə bilərsiniz. Şirkətimiz vasitəsilə əmlakınız tez bir zamanda təqdimatlı şəkildə çəkilərək həm Azərbaycanın daxilində, həm də Azərbaycanın xaricində bütün həm yerlərimizə göstərilərək tez bir zamanda alınmasını həyata keçirəcək. Çox sağ olun, hər birinizin diqqətinizə görə minnətdarıq. Bizim YouTube kanalımıza abunə olmağı unutmayın dostlar. Sağ olun.